Hamı keçir musiqili meyxanaya. Onda ha. olacaq Hamı Əlikirəm kimi müğənni. Bəs bizim bu meyxanamızın təməli nə olacaq? Nətər olacaq bu? O tamam başqa şeydir. Hamı Əlikirəm kimi müğənni olsa etsin. Yəni, meyxana deyəndən müğənni olsa etsin də. Hayır olacaq da. Əlikirəm kimi müğənni olsa etsin də. Yəni, şimdi Əlikirəm kimi olacaq, Əlikirəm olacaq bilmirəm. Amma meyxananı siz məhv eləyəcəksiniz belə gecə. Azərbaycanın xiridarı, meyxanası, hansı gəliyəqə vahiddən qalma kötük, gəlib keçib Ağa Səlim Sıdıqı yavaş-yavaş unutulacaq, olacaq yavaş-yavaş meyxana mahnı. Onda siz niyə kimi oxumursunuz, yəni bizim o vaxt ki, sənətkarlar kimi? Rəşid Bey, siz indi bizim kimi oxuyursunuz, mən nə deyim ki, mən də sizin kimi qalmışam. Siz meyxana sənətinin ümumiyyətlə, bu dəqiqə yazarlar var, bizim xalq artistimiz Faiq Ağayev, bizim mahallarımızdan oxuyur. Mən də oxuyuram sizdə. Yəni, onların sözünə baxın. O biri yazarların sözünə baxın. Bizim qafiyə yerində, söz yerində. Bundan başqa nə istəyirsiniz daha? Mən demirəm, qardaş qafiyə yerində deyir. Yəni, deyirəm ki, biz toylara gələndə, meyxanaçı söz verəndə, həmən mahnı ilə başlayanda necə təsir verir? Mahnı ilə başlamalıdır, elə? Musiqili meyxana başlayır. Musiqili meyxana, kökü. Nizami Rəhmətliyi tanıyırdınız. Bayındır Nizami Rəhmətliyidən bir dənə mahnı var Bakı haqqında. Bəli. Yəni, konkret əsərdir. Bu, Xızı Dağları olsun. Bilirəm, ne olar, mən təhkirə Ramiz Mamin adı demirəm. Ya bunu, qardaş? Ramiz kimdir? Yəni, deyirəm ki... Ramiz kimdir? Ramiz Mürşidin. Ramizmiş, Allah onu rəhmət eləsin. Bizim gözəl bəstək. Hansı Ramiz? Yox, mən Ramizdən danışmıram. Təkrar Ramiz demirəm. Yəni, deyirəm ki, qardaş, indi siz söz xiridarısınız. Aramızda da var, indi siz də söyləmişsiniz. Da hamısı mahnı kimi söyləmək olmaz ki. Düzdür, düzdür. Düzdür, qardaş? Nə bilim, valla, mən nə deyim? Belə də baxıram, adam baxır, görürsən ki, amma çox tamaşaçı kütləsi qəbul edir və sevir bu tip mahnıları. Yəni ki, dinləyən olmasa, onlar da bir dəfə oxuyur. Mən oxuduğu məsələləri bir dənə oğlan gəlib bu gün təkrar edib oxusa, mən adımı dəyişərim. Azərbaycan ilə 4 tərəfi müğənni varsa, onun biri mənəm. Çıxaq, oxuyaq, səsə də baxaq, janra da baxaq, oxumağa da baxaq. Amma bu günləri, hamı gəlib belə yol oxuyur, məcbursan bu pul qazanmaqdan ötürü o yola gələsən. Çünki o yol oxuyanda aparan yoxdur etuya qardaşları. Yerə şəhsər oxuyur, bunu yenilə bu tuha aparıb. Düzdür mü? Mən də nəsə dolanmalıyam, qardaş. Qadan alım. Bu işə düzəlməyə gəlib elə bir. Salıq bir dənə işə düzəldi. Dolanmalıdır, qardaş, yoxsa. Bir dənə musiqili meyxana. Ələkbər oxusa. Deyən, yaxşı oxusa birdən. Ələkbər yaxşı oxusa, deyirsən ki, adımı dəyək. Nə qoysun adımı? Nə qoysun? Fikirləşə gülün adı qoysun. Ələkbər qoysun. Ələkbər qoysun. Ələkbər qoysun. Ələkbər qoysun.